Təbiətin bizə bəxş etdiyi min bir dərdin dərmanı olan balın ən keyfiyyətlisi artıq bir aydır ki, ölkənin dört bir yanından paytaxta gətirilmişdi. Yəqin əksəriyyətiniz bu baldan almışsınız ki, arıçılar məhsulun çoxunun satıldığını deyir. Növbəti materialımız yarmarkaya yolu düşməyənlərədir. Fürsət əldən verməyin, çünki son gün olduğu üçün həmən ballar sabah daha ucuz qiymətə satılacaq. Oktyabrın birindən paytaxta təşkil olunan bal yarmarkası sabah yekunlaşır. Artıq arıçıların bir çoxları məhsullarını satıb, satmayanlar isə qiymətləri aşağı salıb. 500 kilo bal gətirmişdim, artıq 300-350 kilo satmışam, 150 kiloya qədər qalıb. Deməli, hamısını satsaydı daha yaxşı olardı. Yaxşı balı olan balın qiyməti belindədir, istənilən qiymətə satır, öz keyfi necə istəyir, elə də satır, açıq satışdır. Öz arzusundan olan satışı. Şəxsən mən 25 manata, 30 manata, aşağısı 20 manata verirəm. Balı 15 ilə. Şükür Allaha 250 kilo satmışım. Təmiz baldır. Təbiyyətin Allaha verdi təbidir. Yəni uzaq yerdən gəlmişik. Dağın çiçək gedir. Ağacı çox ağac idi. Qarani də çiçək, ot çiçəklərdəndir. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə satışa çıxarılan 200 ton balın 180 tonu satılıb. Sabah saat 2-yə qədər Bakı şəhər əhalisi gəlib yarmarkadan ucuz və keyfiyyətli bal məhsulu əldə edə bilərlər. Yəni sabah, oktyabr ayının 30-undan bir daha qeyd edirəm ki, yarmarka artıq fəaliyyətini başa çatdırır. Qeyd edək ki, bir ay davam edən yarmarkaya Respublikanın 40-dan çox bölgəsindən 300-dən çox arıçı, 200 tona yaxın bal və digər arıçılıq məhsulları çıxarıb. Kərəm Ələsgərov, Atababa Vəliyev, Səidə İntizar qızı, ATV Xəbər.